xahiş edirəm Bərdənin icra başçısına mənim adımdan arzularımı çatdırasınız. Allah onun bu bizə torpaq duz plantasiyasını verdiyinə görə, Allah onun ürəyinə görə versin. Bərdə sakini Vüsal Bədəlov, icra başçısı Vidadi Səyevdən şikayətçidir. Şikayətçinin sözlərinə görə, o uzun müddətdir ki, icra başçısına müraciət edərək əkin üçün torpaq sahəsi istəyir. Uzun müddət davam edən çək-çevirdən sonra icra başçısı şikayətçiyə torpaq sahəsi verib. Amma bu torpaq sahəsində əkin aparmaq mümkün deyil. Məsələ ilə bağlı, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Ay millət, ay Azərbaycan milləti, sizə duz reklam eləmək istəyirəm. Bərdənin icra başçısı Vidadə İsayev 4 il Bakı Bərdə arasında məni futbol topu kimi çilədi. Cənab Prezident, mən bundan deməli taxıl əhmək üçün, pambıq əhmək üçün mən ondan torpaq istədim. Bu 4 il ərzində axırda ərzənin qabağını bağlamaqdan ötəri, Bakı Bərdə gedib gəlməkdən ötəri. Mən deməli hektar yarım duz şoran torpaq verdi. And olsun Allahın Quranına. Balamın canına, ulu öndərin adına, atamın görünə burada əkin işi aparmayıq sovet vaxtı heç kəs. Sonra kolxoz vaxtı. Bura yararsız bir torpaq. Xahiş edirəm Bərdənin icra başçısına mənim adımdan arzularımı çatdırasınız. Allah onun bu bizə torpaq duz plantasiyasını verdiyinə görə, Allah onun ürəyinə görə versin. Bu nədir? Bunun pulunu varın dövlətin yığışdıramayacağam. Pambıq ona tutulub, mən əkənmirəm amma.